problemlərimiz var, ehtiyac hiss eləyirik. Ancaq yekun taliyimiz buraya ilə bağlıdır. Qastrolları gedirsiniz? Gedirəm. Məsələn, bu təmirə dayanmışıq, mən artıq axıda qastrol seçmişəm. Planım indi Qaxsaqatala, Balakən, Zəllabad, İsmailli, Şamaxı, Güləsvar tərəflərə gedəcəm. Mədəniyyət sarayında işləyirik biz. Artıq üç tamaşamız orada hazırlanıb, biz orada qəbul eləmişik. Prosmotorları, premyeraları orada keçirmişik. Kollektiv işləyir. Teatr baxmayaraq ki, böyük təmir işləri gedir. Yaradılığı da öz yerində, göz səviyyəsindədir. 73-cü ildən o qrup kollektivlə ki, biz gəlmişik bura. Gedənlər də olub, ancaq burada bir neçə yoldaş taliyyə bağlıydı teatrla. Artıq onların burada, nətər deyim, bura qız veriblər, qız alıblar. Taliyyələrim bağlıydılar burayla, gedmək istəmir. Bütün bizim məqsədimiz sənədli bir filmdir. Sizi nə məcbur edir axı burada qalırsınız? Belə bir perspektiv də yoxdur, yəni yenə bilir. Necə var o deyil? Azərbaycan dramaturgiyası yaranan ili 1850-ci ildə Lənkəranda Çar senzurası tərəfində qadağan olunmuş Qribeyevin Ağıldan Bala komediyası tamaşa qoyulmuşdur. Yəni, bu tarix bunu göstərir, müəyyən mənbələr var. Deməli, bundan əlavə, mən Bakıda oxuyan dövrdə mənim kurs rəhbərim, sənət müəllimi rəhmətli Ağali Dadaşov deyirdi ki, Azərbaycanda paytaxtda yerləşən teatrlar maliyyə cəhətdən tənəzzülə uğrayanda biz gəmi ilə gedib Lənkəranda qalardıq bir həftə, 10 gün. Orada tamaşalar göstərərdik və vəsait gəlirdi. Deməli, bura teatral şəhər olub. Bura çox görkəmli ziyalılar yetişir bu şəhərdə. Yəni, o dediyim Qribayedivin əsərini burada adi adamlar tamaşaya qoymurlar. Bunlar, deməli, Peterburqda oxuyan, Moskvada oxuyan ziyalı insanlar olub. Gəlirlər, yığışırlar bura və o tamaşanı hazırlayırlar. Gogolun, məsələn, evlənmə əsəridir. Başqa, ümumiyyətlə, Rus dramaturgiyasının əsərləri hazırlayırlar. Və Lənkəran, sizin dediyiniz kimi, Lənkəran balaca şəhər olsa da, bu teatral şəhərdir. Uç mavi gözlü qağayı, uç qəlbi sözlü qağayı, uç dənizlər Mən oradasa 27 ildir teatr işləyirəm və ömrümü bağlamışam bu teatr sənətində. Yəqin ki, elə ölənə qədər də teatr sahəsində xidmətimi davam edətdirəcəm. Bunun ikinci bir tərəfi yoxdur. Yaşamaq lazımdır. Ailə var, yaşadığın mühit var, ətraf var, səni əhatə edən insanlar var, qohumlar var, bunun xeyri və şəri var. Yəni, bütün bunlarla ayaqlaşmaqdan ötürü mütləq hansısa bir vasitələrə əl atmalı olursan. Mən də özümə bir başqa peşə tapdım, dəmir yolu sahəsində işləmək istədim. Dəmir yolunda mənim işləməyim siz deyən elə ağır dəmir işi deyil. Çox romantik və yüngül bir işdir. Mən də istəyərdim ki, mənim də belə bir şəraitim olsun, məni də harasa dəvət eləsinlər, məni də haradasa çəksinlər. Nə bilim, indi nədən asılıdır, şəraitdən asılıdır mı? Yəni, bizim belə də arenaya çıxmaq imkanımız yoxdur. Gedə də bilmirik. Əlbəttə, mən də istəyərdim. Çox istəyərdim ki, mən də hansısa filmlərə çəkilim, hansı ölkələrdə nümayiş olunum, məni dəvət eləsinlər, o ulduzları göstərirləri, gelirlər bir dənə xanım sağında, bir dənə xanım solunda, bu dəbdəbə ilə gəldi, şıqarını geyinirlər, keçinirlər, gəldilər. Mən də istəyərdim. Yəni, aktyoruq da, o da aktyordur, mən də aktyorum. O da hansısa bir obrazı yaradır səhnədə, mən də həmin obrazı. Bir az pis çıxmasın. Yəni, mən də o obrazı yaradıramsa, mən də istəyərdim, haradasa belə bir iş olsun. Amma neynim, barışmaq lazımdır, dişliyimiz mühit budur.
cəmiyyətdə başqa insanlardan fərqləndirən cəhət odur ki, biz heç olmasa, məsələn, tutaq ki, mən həyatda bir qədər vəziyyətim, maddi vəziyyətim ağırdasa, mən səhnədə hansısa bir prezident obrazı, milyoner obrazı, padişah obrazı, şah obrazı yaradıramsa, o haradasa mənim üçün elə bir mənəvi dayaqdır da, mən oldum, bax, mən də o həyatı yaşaya bilərəm. Və mən tamaşaçıya göstərirəm ki, mənim üstün cəhətim səndən, bax, budur. Mən ikinci bir həyatı yaşadım. Bax, bu mənim üçün elə bir mənəvi didar. Bəlkə də aktyorları yaşadan da odur. Elmir, qoy belə olsun. Amma sizinlə olan yaxınlığımdan özü də çox gözəl bilirsiniz ki, mən nə etdiyimi də, kimə nə deməli olduğumu da çox yaxşı bilirəm. Bax, belə. Amma... Hansı əsər idi, Allah, mənim yadımdan çıxıb o. Orada oynuyordum, bizə rəhmətli Nazir Əliyev var idi. O mənə, elə bizim yerimiz var idi, gəldi, deyir, ay Şahru, sən lap safiyyə var yəmsən belə mənə. Dedim, yox, Nazir, mən heç kəsə bənzəməm. Yox, deyir, ümumiyyətlə sənin o temperamentin, sənin səhnədə hərəkətin, yəni danışığın zadın, adama o aktrisanı xatırladır. Bax, belə, amma yox, heç kəsə bənzəmək istəməmişəm. Mən nə varam oyam? Mən iki övlad böyütmüşəm, bir oğlan, bir qız. Mənim qızım, yəni öz evində, oğlum da bəsat Bakıdadır. Mən bu dəqiqə tənhayam. Bu dəqiqə tənhayam. Hərdən mən, yəni təzə-təzə oğlum Bakıda olanda, mən zəng eləyirdim ki, Şahmar, gəl də ana qurma, mən darıxıram axı. Deyir də ana, bax, mən işimə ata bilmirəm axı, gələrəm. Amma sonra-sonra günlər, aylar keçdiyicə, illər daha doğrusu keçdiyicə, mən bu tənhalıqla öyrəşdim. Amma bu dəqiqə elə sakitliyə, elə tənhalıqla öyrəşmişəm. İnan ki, onda mən elə bir bütün dünyadan təcrid olunuram, elə bir bu aləmdə təkcə mən varam. Hərdən istəmişəm teatrdan uzaqlaşam. Bir anlığa teatrda problemim olanda və yaxud da evdə çətinliyim olanda, hansısa bir çətinliklə üzləşəndə, onun öhdəsindən gələ bilməyəndə, az qalmışam, hətta özümə dəst edeyim mən. Amma yenə gəlib mən fikirləşmişəm ki, yox, mən teatr ata bilmərəm. Teatr özü çəkib məni. Bax, bu bağlantı mənə elə gəlir, məni teatrdan uzaqlaşdıra bilməz. Nə qədər çətinliyi də olsa, mənə elə gəlmə uzaqlaşa bilmərəm teatrdan. Yaxşı, çox sağ ol. Dolanışıq üçün nəsə lazımdır. Mən teatrdan mənəvi qidalıram, amma dolanışığı başqa yerdən edəm.
Allah cəmatın canını salamat eləsin. El şənlikləri var, toylara gedirəm. Bax, yenə başqa yerlərdə müəllim kimi işləyirəm. Evlərdə şikatır vururam. Bax, beləcə dolanıram. Amma teatr mənim üçün, yəni mənim nəfəs yerimdir. Mənim teatr olmasa elə bil ki, mənim nəfəs yolumu kəsərlər, boğularam. Teatr sənətində maaşına qədər bir aylıq et çörək buldur. Amma çörək biz başqa yerdən qazanırıq. Amma orada bu sənəti yaşatmaq, gələcək nəsli ötürmək, gələcək nəsil gələndən sonra söyməsin ki, bunlar bu periyoddan bu teatrı bizə tərəf ötürmədilər. Çox qəribədir, biz ikili həyat yaşayırıq. Bir teatr həyatını yaşayırıq, biz indi yaşadığımız həyat. Bəlkə də bizim xoşbəxtliyimiz ondadır ki, biz bu ikili həyatdan baş çıxara bilirik, o həyatda yaşaya bilirik, bu həyatda yaşaya bilirik. Ona görə bəlkə intihar eləmirik. Amma çox adamlar eşidirik ki, filan kəs özünü asdı. Bu nəyə görə? Çünki o həyatı yaşayır, bu həyatı yaşaya bilmir. Həyatda yol tapa bilmir, özün intihar eləyir, asır. Biz bu iki həyatı yaşayaraq, bu həyatdan baş çıxarırıq. Biz bugünkü hadisələri izləyirik və o prizmadan baxırıq ki, bu belə də olmalıdır, bunu belə də qəbul edirik. Amma gələcəyə nikbi ruhla baxırıq ki, həmişə gözləyirik ki, nəsə qabaqda var, nəsə gözəl bir həyat bizi qabaqda gözləyir. Yaşadan bizi budur. Uşaqlıqdan, ata-babadan balıqçı olmuşuq. Balıqçılıq mənim hobbimdir. Orada mən elə bir yaşayıram. Qabaqlar düz deyil, balıqca satmazdım. Amma indi satıram da, yaxşıdır. Hərdən maddi cəhətdən köməkli eləyir. Biz balıqda elə bir şey var ki, o tora atsan, bir deyirsən ki, əhə, nəsə vurdu. Orada bir, haradasa bir 25-30 saniyə elə bir moment yaranır ki, sən dünyanın bütün qayıqlarından, istər ailədə, istər işdə, istər haradasa vara, bütün qayıqlardan bir anlığa sən tamam hər şeyi unutsan, hətta səni daldan başqa güllərin də dayasalar ki, vururam səni, deyəsən də deyən qoy, bunu çıxardım sonra. Amma bütün bunların yanaşı yadır mənim işim, həyatım. Sevirəm, kollektivi. Çünki biz orada bir-birimizi başa düşürük. Bəzən görürsən, qaçıram teatrdan. Ey, deyirəm də, Leningrada və yaxud Moskvaya qədər gedirəm. Yenə də bir ay, iki ay, üç ay, elə bilməzsən, məni təzədən dağıtır, gətir, haradasınsə, ged YouTube-a, ged YouTube-a teatrı. Bəzən deyirlər bura, incəsənət qurban tələb eləyir. Qurban elə budur da, qurban nətər olur? Müəyyən məclislərdə, müəyyən idaralarda bəziləri, məsələn, bizi hürmətlə qarşılayır. A, buyur, ay, eynəli müəllim, ay, belə. Onu bir bağlaca adama ləzzət verir. Bilirsən ki, nəsə varsan. Bilirsən sən nəsə yaşayırsan. Bilirsən sən nəsə sənətə müəyyən qiymət var. Və teatrdan getməyəcəm, heç yenə getməyəcəm. Heç yenə getməyəcəm. Bu qalsın. Dəyişirsən paltarda yəni. Dəyişirsən paltarda yəni. Mən 75-ci ildə sənədlərimi verdim Moçarski adına. Belə oldu ki, mən eyni zamanda orada müəyyən mənada mütaliyyə ilə məşğul olmaq üçün meymaxanada qalasın oldum. Yəni, belə maraqlı bir epizod oldu ki, mənim pulum qutardı. Mənim cibimdə 15 qəpi pul qaldı. Yəni, 3 dənə 5 qəpi. Mən, deməli, Mir metrosuna oturub gəlməliyəm institutda. Burada bir dənə keçid var. O da deməli, Turgenev metrosunda, deməli, yer dəyişməliyəm də, başqa bir xətlə gedməliyəm. Mən belə ölçü biçmişdim ki, 5 qəpi oyana, 5 qəpi boyana verəcəyəm. 5 qəpi də qalar, mən bir qara bulka alıb axşam yiyəcəyəm. O vaxta qədər də, mən doğrudan da çox əziyyətlə, əziyyət çəkdim mən Moskvada. Getdim, belə oldu ki, dolaşdım o metroda. Təzdən çıxdım yuxarı, məcbur oldum, 5 qəpi verdim, yəni çörəkdən oldum. Getdim institutda. Gəldim evə, axşam, mədəm ağrıdır, doğrudan da, heç nə yeməmişəm. Mən duz tökmüşəm suya, stikana, qarışdırmışam, qaşıqla çəkmişəm başıma ki, mənim mədəm məhv olmasın. Yəni onunla mən yaşamışam.
sübh tezdən durmuşam, Allaha yalvarmışam ki, ilahi, əgər mən bu institutda girə bilməyəcəmsə, mənə nəsə bir yuxu göstərdi. Yəni, olduğu kimi necə var, o cür danışdım, əvvələ də bu olub. Və yuxuda görmüşəm ki, mən burada Lənkəranda bir maşına oturmuşam. Jiguli özüm maşını sürə bilmirəm. Gelmişəm kəndə, maşını da meşənin içi ilə, bu dağların arasında çıxıb gelmişəm kəndə. Yəni, söz yox, imtihan verdim, gəldim mən. Və bir neçə müddətdən sonra, yəni iki aydan sonra məlum oldu ki, kağız gəldim, mən üniversitə daxil olmuşam. Ki bu prosesləri keçirən adam, bugünkü gün, əgər mənim tamaşaçım yoxsa, mən öz istədiyimi teatrda eləyə bilmirəmsə, mən nə demək istəyirdim xalqıma, onu deyə bilmirəmsə, deməli, mənim bütün əzab əziyyətim hamısı havaya gedir. Mən rejissoram, mən aktyorları gözləyirəm. Deməli, 11-də məşqdirsə, 11-ə 15 dəqiqə qalmış aktyor yerində olmalı. Bunlar haradan gəlirlər? Metro yox, tramvay yox, trelebus yox, nə bir başqa nəqliyyat, ancaq avtobusdur. Teatra gələnlərin demək olar ki, bu dəqiqə 75% kətlərdən gəlirlər. Ancaq onlar üzəri çapdırırlar. Özlə pula görə gəlmirlər teatra. Bu həvəsə görə gəlirlər. Dedim sənə oynayarsan. Bileyca. Hadi hadi, bu da var ya, bu da ne geldi lan? Ailem büyüdü, altı baş, bir hasta kızım var, yani onlar bir 19 yaşı. Ailem bir büyüdü, yaşam başa düşür, Seyid'in kızıdır, o da sevir, benim sənətimi sevir. Təsəvvür edin ki, mən məşqi ancaq ona verir. Mənə o replikalar yoxdur, o mənə köməkliyir. Hərdəm Tərəkül müəllim mənə bizim teatrımın aktörü, onlar sözləşir bir-birindən, deyirəm ki, ay Tərəkül müəllim, mən istəyirəm ki, Hamletim oynayayım. Nə danışsın? O mənə qaydın deyir. Keçdi sənin yaşın, Hamleti 18 yaşından aktöruna hazırlaşmalıdır. 18 yaşda. İndi sən Hamleti oynaya bilməzsin. Amma istərdim onu oynamaq, indi istərdim. Sənətən, Hamleti oynamaq üçün qəşən boy-buxun da olmalıdır. Qəddi qaməti olmalıdır, amma könlümdən keçib. Kimi könlümdən keçməsi, hamı istəyir onu. Əyalət deyəndə, nəsə burada ayırmaqdır. Amma əslində elə deyil. Mən özümü burada qaldım belə bu yer, Lənkəran. Dünyanın mərkəzidir. Elə bir, gözəl yerdir, safalı yerdir, tropik zonadır. Nə istəyirsən burada bitir. Elə deyilmi? Nə mənə müyür, nə Moskva, nə Bakı, bunlar lazım deyil. Mən onları hamısını elə burada görürəm. O Moskvanı da, Bakını da, Nüyorkdur, nədir? Onu da, dilim gəlmədi. Onu da elə bunu, Lənkəranda elə mən görürəm. Ali Sergeyevç, ne olur ki? Bir iş görmesini ele salmışsınız. Yok, niye? Evvel ahır deyin göre bu işe oğlunuza yiye durup ya yok. Yok, bilirsiniz. Benim bir şey başa salın. Ben öz yazdığım erzeni geri götürebilirim ya yok. Benim buna bir vatandaşım bir yıldım çaldı. Da böyle değil. Buna bak. Öyle. Ne görüm bir de sen içeceksen ya yok. Bana bak dersen ben bugün kalkımları hapis edeceğim. Hadi, hoş senin görkemin var. Dağılın. Mən hərdən bir doğrudan da deyirəm ki, teatrda böyük maaş almıram mən. Çıxım teatrdan. Amma əvvəl hazırladığım tamaşalara baxıram mən. Yəni, qoyuram bu kasetləri, baxıram televizorda. Mən onlardan təsəlli alıram. Deyirəm, bəlkə yenə o cür tamaşalar səhnədə mən canlandıra bilərəm. Yenə həmin tamaşaçılar olacaqlar, ümidlə yaşayıram mən. Bayıl bu dəqiqə 5-6 gənc aktyorlardır. Aktyor demək olmaz, yəni həvəskardırlar bunlar.
Mən onların studiya işi yaparım. Ümumiyyətlə, aktör sənətinə ilkin nə lazımdırsa, mən onlarla nəzəri cəhətdən elə bir dərs deyirəm bunlara. Mən tamaşanı hazırlamaya mən tələsmirəm. Yəni, onlar yetişsinlər. Mən gözləyirəm, bizim teatrın binası çox gözəl bina olacaq. Və mən Lənkəran teatrın gələcəyinə, yəni o dediyim arzular yerinə yetsə, gözəl kadr potensialı olsa, o gözəl binada çox gözəl tamaşalar oynayacaq, gözəl əsərlər tamaşaya qoyacaq və bizim gözəl tamaşaçılarımız olacaq. Mən buna əminəm, buna arxayınım. Və o ümidlə də mən yaşayıram. Və o günü də mən gözləyirəm. Gül kimi sənətim var ya. Mən sevirlər. Hoşbəxt yox, arzu. Eksperiment edənlər ki, bu maaşına bunlar niyə ölmür? Qarif olsun. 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 Bir nənə var. Var. Sağ olun. Lənkəran teatrı, yəni bir əsər çək, bir kompozisiya çək demək istəyirsinizsə, onda mən orada çalışardım teatr yaradan adamlar ki var əvvəldən, onları orada canlandırardım. Ən isti rəngləri mən ora qoyardım, ən isti rənglər. Soyuq fondu, qabarıq eləyərdim isti rənglərlə, onları yanar qəlblərini istəyərdim ora çəkəm. İncəsənət adamların qəlbində həmişə böyük istilik var. Ha, o istilik ki, bizi bir yerə yürür. O hazırlıq prosesində biz nə qədər çətin də olsa, çatmazlıq olsa, biz o tamaşanın yekununda istiliyi tapırıq. Əlbəttə bu yaşadır mən. Həyatdə kimsə yaxşı bir iş görürsə, nəyəsə bacarırsa onu tamam eləsin. O yaşayır da ona ləzzət edir bu. Heç mən deyir ki, mən böyük gəmi düzəltdim, özüm minim ona, harasa sürüm gedim. Mən bunu düzəltdim, qoydum bura, kimsə sürür-sürsün, mənə ləzzət edirəm. Bunu mən elədim. Əgər mən bir iş görmüşəm, yaxşı bir iş görmüşəm, niyə yaşamadamsa? Yəni, 3 gün az qalmaq olar, 5 gün az qalmaq olar, mənəvi alandan ayrılmaq olmaz axı. O bizim mənəviyyatımızdır, o bizə əsas verir. Bizi yaşadır və biz yenə gedib çörə tapırıq. Çörə də tapacaq, mənəviyyatımız da olacaq, hər şey olacaq biz. Sən məni hara gətirmişsən? Bunlar necə müsəlmandılar? Əgər sən bunlara bir tutsan mı ki, ya mənim yediyim gündə bir hurma aldım? Mən dağları, daşları, ayları, ulduzları cəmi aləmdə şahit çəkərəm. Bu qızları onlara göstərib deyərəm ki, bu cəmanada nad vermək olar. O zaman hamı bir səslə deyərdi, ölürlər. Vey, adam oğlan əmi, nə qədər söhbət deyirsən məndə, istəyirsən səhv tamlaş alacaq. O yanı qaya, bu yanı qaya, içində yumurta. Kimi elm ilə, kimi ağıl və təcrübə ilə, bu günə kimi bir şey dəfə anlamayıb ki, bizim yaşadığımız həyat, həyat deyil. Bəlkə də həyat içində bir matəmdir.